Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el aliyyil azim. Feradednahu ila ummihi kay taqarra aynuha ve la tahzana ve li ta'lema enne ve'alallahi haqqun. Velakin ekserahum la ya'lemun. Allah Teala buyuruyor ki, feradednahu ila ummihi. Biz bu cürnə Hazreti Musa'nı öz anasına qaytardık. Kay taqarra aynuha. Qeytərdiyi ki, gözü aydın olsun. Və la təhzənə və qəmqüssələnməsün və li tə'ləmə ənnə vəədəllahi haqqun və bilsün ki, həqiqətən də Allah Teala'nın vəədəsi haqqdur. Ötən oxuduğumuz ayələrdə buyurdu ki, inna radduhu ileyki, elə ki, Həzrət Musanın anısına göstəriş verdi ki, bunu sən qoy sandığa və suyun üzünə tapışır ki, biz onu qeytərciyik sənə. Və la təxaf, və la təhzəni. Sən nə qorxginə onun gələcəyindən və nə də ki, qəmqüssələn, kədərlənginə onun ayrılığından. O, hindi bu ayədə Allah Teala buyurdu ki, biz ona qeytərdik və qeytərməyimizin də səbəbi budur ki, göz aydınlı olsun onun üçün, gözü aydın olsun və qəmqüssələnməsə, o qəmqüssədən də azad olsun və yəqin eləsin. Bilsin ki, həqiqətən də Allah Teala'nın o verdiyi vədə haqdır. Allah əgər vədə veribsə, Allah söz deyibsə, o mütləq həyatı keçəcək, o mütləq əməl olunacaq o sözə. Həzrəti Musa əleyhissalatu vəssalamın anası Möminə xanım idi. Əvvəlki ayələrdə də Allah Teala bunu təsdiqlədi. Amma məlum olur ki, imanın da mərtəbələri var. Bu xanım da Allahın o vədələrinə əsaslanaraq uşağını qoydu suyun üzünə və Allaha tapşırdı. Amma bu ayədə yenə də Allah Teala təkid eləyir ki, bilsin ki, Allah Teala'nın vədəsi haqdır deyə biz o uşağı ona qaytardık. İmanı var idi, bilirdi, başa düşürdü, dərk eləyirdi. Amma hələ o yüksək həddə gəlib çatmamışdı ki, Allah Teala bu ayədə bəyan eləyir ki, biz onu bu həddə çatdırmaq üçün uşağı qeytərdiyi özünə, elmül yəqinə gəlib çatsın. Bilsin. Və lakin əksərəhum la ya'ləmun. Amma əksər insanlar bunu başa düşüblər ki, eləmirlər ki, həqiqətən də Allah Teala'nın vədəsi haqdır. Allah hər nə vədə veribsə, o vədəsinə sadiq çıxıb və vədəsinə əməl eləyib. Amma bir çox insanlar bundan xəbərsizlər və bunu başa düşüb dərk eləmirlər. Bu ayədə diqqətimizi və nəzərimizi çəkən və əldə elədiyimiz bir neçə mətləb vardır ki, müminlərlə onu bölüşürük. Birincisi, mətləb budur ki, diqqət elədiyimiz kimi, bu ayədək Allah Teala danışanda daimən Həzrəti Musanın anasından danışır. Yəni, bir dənə də olsun belə, Həzrəti Musanın atasından söhbət gedmədi. Biz Musanın anasını belə dedik və Musanın anasını qəmqüssədən xilas elədi, dedik qoxmu günə. Hey, Musanın anasını hallandırır. Bu, anaya verilən böyük əhəmiyyətin göstəricisidir ki, Allah Teala ananın məqamını gör, nə qədənə yüksəldir və uşağın təlim tərbiyəsi ilə məşğul olan, uşağı daha çox əlaqəsi olan ataya nisbət anadır. Ananın uşağı daha çox bağlılığı vardır. Ana daha çox sıx uşağa və övlada bağlı olur və Allah Teala da anaya xitabən daimən deyir ana. Bu ananın əhəmiyyəti və ananın o önəmli olmasıdır ki, Allah Teala bu cürünə qiymətləndirir və bu cürünə əhəmiyyət verir. Hey, ayələrdə anasının adını hallandırır. Və digər bir mətləb ki, diqqət olunmalı mətləbdir o da, insan dözümlü, əgər səbirli olsa, nə qədənə çətinlik olsa da belə, nə qədənə dözülməz olsa da belə, amma səbir eləsə, dözsə, Allahın vədəsinə imanla yanaşsa, aqibət axır yaxşı olacaq. Hər bir çətinlikdən sonra mütləqdir ki, rahatlıq, dinclik və asayiş gəlir. İnnə məəl usri, yusra, başqa bir ayədə Allah Teala vədə verir və bəyan eləyir və bu, Həzrəti Musa və Musanın anasının əhvalatında əyanən Allah Teala bunu göstərdi. Başqa bir mətləb ki, yenə də bu məsələdə diqqət olunmalıdır. O da budur ki, əgər Allah Teala istəsə, iki ziddiyyətli düşüncələrə malik olan insanın
bir dənə insan tam ziddiyyətli əqidələri olan, tam ziddiyyətli düşüncələrə malik olan tayfə üçün bir dənə insanı Allah Taala sevimli eləyə bilər. Həzrəti Musanı Allah Taala Firavunun evinə gətirəndə Firavunun xanımı buyurdu ki, qurratu eynilli vələk. Bu Musa həm mənim və həm sənin Firavunun göz aydınlığı ola bilər. Sevincinə səbəb ola bilər bu insan. Bunu saxlayək və bu məntiqlə də saxladılar. İndi bu oxuduğumuz ayədə də Allah Taala buyurur ki, Həzrəti Musanı öz anasına qeytərdi ki, gözü aydın olsun, gözü işıqlansın, sevincinə bais olsun. Bir dənə Musadır, amma Allah Taala istəsə bunu həm Firavun əhli üçün göz aydınlığı və sevincə səbəb eləyə bilər və həm Musanın və Bəni İsrail Musanın anası üçün ki, tamamilə ziddiyyətli düşüncələrə və əqidələrə malik olan insandır. Odur ki, yenə də bu mətləb təkid olunur bu ayədə ki, Allah Taalanın əlindədir. Qəlblər, ürəklər Allah Taalanın əlindədir. Allah Taala istəsə bu mümkündür. Bir nəfər hər iki tayfə üçün önəmli bir insana çevrilə bilər. Və başqa bir mətləb budur ki, bəzi hadisələr bunun üçündür ki, insan Allah Taalanı və Allah Taalanın vədəsini başa düşüb dərk eləyə. Onu idrak eləyə. Bir çox hadisələr insanın başına gəlir və o hadisələrdən məqsəd nədir? İnsan Allah Taala özünü və öz vədəsini insanı göstərmək istəyir. Xoş o insanların halında ki, o hadisələrdə Allahı tapa, Allahın vədəsini tapa bilər. Bu ayədə Allah Taala bəyan edir ki, li tə'ləmə ənnə vədəllahi haqq. Bu hadisə oldu Musanı anasına qeytərdiyi bu müqəddimələrlə. Nə üçün? Ta məlum olsun, ta bilsinlər ki, Allahın vədəsi haqqdır. Bunu göstərmək üçün. Yəni, bu hadisələrin min cümlə fəlsəfəsi, səbəbi budur ki, insanları bunu göstərsin. Açıq aydın Allah Taala bəyan edir ki, insanlar bunu başa düşüb dərk eləsinlər ki, həqiqətən də Allahdır. Həqiqətən də Allah Taalanın vədəsidir ki, haqqdır və o gerçəkləşəcək. İynə ucu qədər də insanlar Allahın vədəsinin gerçəkləşməsində şəkk şübhə eləməməlidir. Bunu göstərmək üçün bəzən Allah Taala görürsən ki, böyük bir hadisələr irəli sürüb və böyük bir hadisələr baş verir ki, xoş o insanların halında ki, o hadisələrin içində insan həzm olmaya, itməyə, özünü itirməyə, bəlkə Allahı tapa, Allah Taalanın vədəsini təsdiqləyə, vədəsinə imanı ola. Bunun üçün bəzi hallarda Allah Taala bu cür hadisələrlə insanı üzləşdirir. Və sonuncu bir mətləb ki, bu da diqqət olunmalı bir məsələdir. O da budur ki, insanın sevinci, xoşhal olması və yaxud da qəm-qüssəli olması birbaşa insanın gözündə böyük təsirləri var. Həzrəti Yusifin əhvalatına biz diqqət eləyəndə, Yaqub Peyğəmbərin əhvalatında ki, Yusifin uzaqlığına, o cürlə qəm-qüssəyə düçar olur, qərq olur qəm-qüssənin içində Allah Taala deyir ki, və biyəzzət eynah, gözləri tutuldu. Birinci qəm-qüssənin zərbəsi göz zədələnir. Allah Taala gözünü onu bəyan edir. Amma bu məsələdə ki, Həzrəti Musanın tapılması həm Firavun tayfasında və həm də Musanın öz anasına qeydərkə ki, hər ikisi üçün sevinc səbəb oldu, xoşhallığına səbəb oldu. Allah Taala bunların ikisində də həm Firavunun xanımı da deyir ki, gözümüz aydın olar, gözümüz işıqlanar və həm Musanın öz anasını uşaq qeydəndə Allah Taala deyir ki, gözü aydın olsun, gözü işıqlansın. Və məlum eləyir ki, qəm-qüssənin ki, Həzrəti Yusufun əhvalatında bəyan elədi və sevincli olmağın, xoşhal olmağın birbaşa gözdə təsiri vardır ki, Allah Taala gözün işıqlanmasına işarə eləyir ki, sevinəcək olduğu insan gözü aydın olur deyir, gözü işıqlanır. Qəm-qüssələndi isə gözü görürsən ki, tutulur və gözü zədələnir. Allah Taaladan istəyir inşallah, Allah Taala bizi İslam din və arifindən uzaq salmasın inşallah.